Gündeme aid en son haberleri Haber Bucağı kanalından elde edebilirsiniz. Kanala abone olup videoları beğenmeyi unutmayın. Kişi olsaydım günde birini boşayardım. Bu sözleri aparıcı Hoşqədəm Hidayət qızı Əsən Axtarıram ə programında deyib. Qaynanasını döyən gəlindən danışan aparıcı sözlərinə belə davam edib. Bir oğul ixtiyar verirsə ki, onu 9 ay qarnında daşıyan qadını arvadı döyüb. Anama atama bir söz desəm onu atardım küçəyə. Heç aliment verməzdim. Yalandan deyim, ona uşağıma görə aliment verəcəm. Heç uşağı da qəbul etməzdim, atardım küçəyə. Orada acından ölsün.